Salamlar. Mən sizə bir link vermişdim. Bilirsiniz özünüzdən. Çoxsu bilir bunu. Qoydum mən. Videonu təzə qoymuşam. Deməli gördüyünüz kimi videomda sizə baxın, mən sizə bir dəqiqə. Gördüyünüz kimi kompüterimin format olmadan əvvəlki halı, kompüter formatını verdim. Qəşəng gördüyünüz kimi, hətta mental düşdürük. Qəşəng baxaq. Gördüyünüz kimi eləyirik formatımı. İndi mən videonu kəsdikdən sonra əlbəttə ki isə kəsirəm videonu. Nəyə görə? Çünki olmayacaq idi. Deməli, gördüyünüz kimi, axıracan baxmısınız bəlkə də. Stop basırıq, olur və kompüterimə mən format verdim. Sadəcə bəzi şeylər yüklədim. Gördüyünüz kimi bu qədər şey var. Az şey yükləmişəm. Deməli, driver yüklüyürdüm, driver axtardım. Ona görə biraz gec qoydum, gecə qoydum. Bununla qoydum mən. Axtardım, fikirləşdim, dedim bu yaxşı olar. Yaxşı proqram da oldu. Qəşəng bir proqramdır. Sağ olsun onun sayəsində. Bayaqdan da oyuna zada girəmirdim. Dəli olmuşdum. Əlim xarab eləyibdi kompüter Windows format eləyəndə o proqram. Sənnimi düzəldibdi, qəşəngləşdirmiş. Sadəcə driverlar lazım imiş. Sadəcə girsiniz internet, orada Explorer alır özündə burada. Girərsiniz bir dənə Google zad, Opera zad istədiyinizi yükləyərsiniz. Bir dənə yükləyərsiniz şeydir. Sonra girərsiniz bir dənə driver yükləyərsiniz, Casper zad yükləyərsiniz ki, yaxşı olsun. Formatdan birincidə çox yaxşı olur antivirus. Biraz dondursa da viruslardan qoruyur. Daha yaxşı olur. Tərtəmiz. Məndə çox şey xarab idi. Format olmamazdan əvvəl. Format verdim, çox qəşəng işləyir. Əla, gördüyünüz kimi hamısı var. Qəşəngdir. Yəni proqram sizi tərcih eləyirəm. Format proqramını da. Yəni onu çox işlədir. Gedirsiniz, gedib 10 manatlıq bir dənə kitayski disk alıb, gedib o qədər pul töküb acıla almağa gözləməkdənsə 2 saniyəlik bir dənə deyirsiniz 2 GB-lıqdır da 2 GB nədir ki, gedib 40 manat verib 2 GB-ını yükləməkdənsə bir dənə gözləyərsən, gedə o orijinal 40 manatlıq disk cibində qalar, orijinalını da eləyərsən. Amma bu da orijinal disklərdən yüklənibdir də. Neysə, sağ olun. Kanalımıza abunə olmağı yaddan çıxarmayın. Sağ olun.